Salam, hər vaxtınız xeyir. Bugünkü dərsimiz kvadrat tənliklərdir. Deməli, ax kvadratı + bx + c = 0 şərsində olan tənliklərə kvadrat tənliklər deyilir. Burada həmişə, həmişə mütləq a fərqlidir, 0 olmamalıdır. Çünki a 0-a bərabər olanda bu kvadrat tənlik yox, xətti tənlik olur. Deməli, kvadrat tənlikdə b = 0 olarsa, tənliyimiz ax kvadrat + c = 0 şərinə düşür. c = 0 olarsa, ax kvadratı + bx = 0 şəklinə düşür. Həm b, həm də c ikisi də 0 olanda ax kvadratı = 0 şəklinə düşür. Bunlar üçü də kvadrat tənliklərdir. Sadəcə olaraq na tamam kvadrat tənliyi adlanır bunlar. Çünki yəni hansı əmsaldan bir dənəsi yoxdur. Və hər bir həddi a-ya bölsəm, burada deməli alınır belə. ax kvadratı bölünsün a + bx x bölünsün a üstəcə s bölünsün a bərabərdir 0. Burada a-lar ixtisar gedir, qalır x kvadrat üstəcə b bölünsün a x üstəcə s bölünsün a bərabərdir 0 tənliyini alıram. Və buradan da görürəm ki a bərabərdir 1-ə. Deməli belə tənlik isə çevrilmiş kvadrat tənlik deyil çevrilmiş kvadrat tənlik deyil. İndi bu dediklərimizi nəzərə alaraq çalışmaları bir-bir başlayaq işləməyə. Birinci tapşırıqda dedik ki, hansı kvadrat tənlikdir? <laughs> Gəlin baxaq. Nömrə 1. ax kvadrat üstə g x üstə c şəklindədir. Deməli 1 kvadrat tənlikdir. Bəli. 2-yə baxıram. 2-də də x kvadratı var, c-si var, b-si 0-dır. Yəni də kvadrat tənlikdir. 3-ə keçirəm. 3-də x kvadratı yoxdur. Demişdim ki, a mütləq 0-dan fərqli olmalıdır. Deməli bu kvadrat tənlik deyil. 4-ə baxıram. 5x kvadratı + 2x isə deməli bu da kvadrat tənlikdir. 5-incidə -6x üslü 4 var. Deməli bu kvadrat tənlik ola bilməz, çünki x-in kvadratı lazımdır bizə. 6-cı tənlikdə də x kvadratı var, x var, c də var. Bu da tam kvadrat tənlikdir. Deməli bəli. Bu oldu birinci çalışmamız. 2-ci tapşırıqda deyir ki, əmsaları yazın. Nömrə 2. Deməli biz bilirik ki, kvadrat tənlikdə 3 dənə əmsalımız var. A var, B var, bir dənə də C var. Deməli bura yazıram A, bura yazıram B, bura isə yazıram C. 1-ci tənliyin A B C-sini gəlin təyin edək. Və yadda saxlamaq lazımdır ki, burada işarəni mütləq demək lazımdır. A 7-dir, yəni müsbətdir. B 2.4-dür, C isə -1-dir. 2-ci tənliyə baxsam A-sı -8-dir. BC -5dir, C-si yoxdursa, deməli 0-dır. 3-cü tənlikdə A-sı 8/3-dür. BC 0-dır, C-si 5-dir bu səfər. Çünki x yoxdursa, deməli BC 0-dır. 4-cü tənlikdə A-sı 5-dir, BC 0.2-dir, C-si də -5-dir. 5-ci tənlikdə A-sı -si, -8-dir bisi də 0-dır, cisi də 0-dır, çünki heç biri yoxdur. 6-cı tənlikdə a-sı -1-dir, b-si isə 7-dir, c-si də burada yoxdur. Demə, deməli 0-dır. Bu oldu 6-cı tənliyin əmsalları. 3-cü çalışma bu, bu çalışmanın tərsisidir. Yəni ki, burada əmsalları tapın deyildi. Burada əmsallar verilibdi. Tənliyin özünü qurunduq. Tənliyi quraq. 1-ci tənliyi qurmaq üçün deməli a-nın yerinə 3 yazacağam. 3x-in kvadratı - 2x + 1 = 0. 2-ci tənlikdə a-nın yerinə -7 yazıram. b-nin yerinə yazıram 2. + 2x + 0-dır da 0-ı da yazmıram. 3-cüdə a-nın yerinə 1 yazıramsa 1x kvadratı, yəni x kvadratı, b-si 0-dır, bir dənə də qalır burada çıxılsın 9 = 0. 4-cüdə b-si də 0-dır, c-si də yalnız a varsa, deməli olur 2x-in kvadratı = 0 şəklində olur 4-cü. Tənliyimiz. Çalışma 4-ə baxsaq, tənlikləri deyir ax2 + bx + c = 0 şəklində yazın. Bunun üçün biz burada mütləq vurmanı yerinə yetirib oxşar toplomlar islahə etməliyik. Deməli, birinci tənliyə baxıram, nömrə 4. Vururam. 3x-i x-ə vuranda 3x-in kvadratı, 3x-i 5-ə vuranda üstəgəl 15x. Sonra -2-ni bunlara vururam. Olur -2x - 10. Bərabərdir. Bu tərəfi də vurub başlasam x - 3x-in kvadratı. İndi hamısını keçirəm bir tərəfə. 3x kvadratı bu yuxarıda keçir bu tərəf olar müsbət 3x kvadratı. 15x-dən 2x-i çıxanda qalır 13x. Burada da x varsa çıxılsın bir dənə də x, bir dənə də burada qaldı çıxılsın o. Bərabərdir 0. İndi burada oxşar toplunar. İslah eləsəm olar 6x-in kvadratı. 12x-dən x-i çıxanda qalır müsbət 10x-x-də müsbət 12x -ılsın 10 = 0. Belə də saxlamaq olar, hər bir həddi 2-yə bölmək də olar. 3x² + 6x - 5 = 0. İkinciyə baxaq. İkincinin birinci hissəsində, yəni sol tərəfində müxtasar vurma düsturu də olur birinciyinin kvadratı -ılsın ikincinin kvadratı, yəni x² - 25 = bunu da fərqin kvadratı çıxarsam 9 -ılsın sin hasili 12 2-yə də vuranda 24x + 4x-in kvadratı deyilir 16x² - 2x. x² - 16x²-nı bu tərəfə keçirəm, olur 16x². -24 mənfi -2, mənfi -26 eləyib bu tərəfə də keçəndə eləyir müsbət 26. x -25-də 9 da tərəfə keçəcək -9 olur. Deməli bərabərdir 0. İndi bunları -15x kvadratı + 26x - 14 = 0 şəklində də yazmaq olar və ya xodda bunları -1-ə bölərək 15x kvadratı - 26x + bir dəqiqə burada 25 yazısı, 5 yazmışam. 25 ilə 9-u eləyir 34. Üstə gəl 34 = 0. 25-dir burda. Üçüncüsünə baxsam. Üçüncüsünü də yenə vuruq açmalıyam. 7x x-ə vuranda eləyir 7x-in kvadratı, 7x 3-ə vuranda çıxılsın 21x = bu tərəfdə də cəmin kubudur. Birincinin kubu üsttecel 3 vurulsun birincinin kvadratı ile ikincinin hasili. Üsttecel 3 vurulsun birinci vurulsun ikincinin kvadratının hasili. Ve bir tane de üsttecel ikincinin kubu yani birin kubu 1 bir, çıksın x'in kubu. Burada x kubları bir başa ıslahçı edilir. Kalır 7 x'in kvadratı. Burada da 3 x'i çekir bu tarafı olur çıksın 3 x kvadratı. -21xdir. Bu 3x də müsbətdir, keçir bu tərəfə olur, yenə -3x. Bidəm, bir dənə burda müsbət 1 qaldı, onu da -1 ilə bu tərəfə keçirəm. Həssalam, oxşar topluma islah etsəm olur. 4x-in kvadratı bu ikisi bir yerdə eləyir, -24. x - 1 = 0. Dördüncüsü. Qrup açıram. 8x-in kvadratı + 8 dəfə 3 = 24x bərabərdir. Burada da çox adlım, çox adlıyə vururam. 2-ni 3-ə vururam. 6x-in kvadratı çıxılsın. 12 çıxılsın 3x + 5. 8x kvadratını yazıram. çıxılsın 6x kvadrat. + 24x-i yazıram. Bu 10x-i keçir bu tərəfə olur müsbət 10x, yəni mənfidir. Bir dənə də bu 3dirsə, bu da bu tərəfə keçir olur müsbət 3x. Bir dənə də burada 5 var, o da keçir bu tərəfə çıxılsın 5 bərabərdir 0. Bu eləyir 2x-in kvadratı 24x-lə Burada da olur 13x. İçi hamısı bir yerdə eləyir 37 x bir dənə çıxılsın 5 bərabərdir 0. Deməli tənliyi verilmiş formaya salmış olduq. 5-ci tapşırıqda çevrilmiş kvadrat tənliyə çevirin deyir. Tərsində əvvəldə izah eləmişdim ki, çevrilmiş kvadrat tənliyə çevirməkdən ötrü x-in əmsalını, x kvadratının əmsalını bölməliyəm. Deməli bunun hər bir həddini bölürəm 4-ə. 4-ə böləndə alınır x kvadratı - 2x - 3 = 0. İkincisində hər bir həddi bölməliyəm -3-ə. -3-ə böləndə olur x kvadratı - 2x - 15 = 0. Üçüncüdə hər bir həddi bölməliyəm 3-ə. İşə böləndə olur x kvadratı - 3x - 5 = 0. 4-cüdə hər bir həddi bölməliyəm -2-yə. -2-yə böləndə olur x kvadratı - 4x - 3 = 0. 5-ci tapşırıqda yenə çevrilmiş kvadrat tənliyə çevirin deyir. Deməli hər bir həddi x kvadratının əmsalına bölməliyəm 6-cı tapşırıqda. Nömrə 6. Bunu bölürəm hər birini 1-ci də 6-ya bölə 6-ya böləndə olur x kvadratı çıxılsın 3x çıxılsın 4 bərabərdir 0 bu qədər. İkincidə biraz qarışıqdı çünki kəsr ədədlərdir. Hər bir həddi bölməliyəm 3-də 2-yə. Deməli yazıram belə 3/2 bölünsün 3/2 x-in kvadratı + 9/4x bölünsün yenə 3/2 - 1/3/2 o da bərabərdir 0. Hamsını 3/2-yə bölüb. Bunları bölsəm eləyir. x kvadratı + 9 da 4x-i 3/2-yə bölmək 2/3-ə vurmaqdır. Çıxılsın 1 vurulsun yenə 2/3. x kvadratı qalır. Bunları vuranda ixtisar gedir 2, bununla da bu ixtisar gedir 3. Qalır 3/2. x bu da eləyir. 2/3 onun da tam hissəsini arısan 1 tam 2/1 bərabərdir 0. Deməli özü ilə eyni güclü olan, yəni həlli eyni olan çevrilmiş kvadrat tənliyə çevirdik. Üçüncüsündə üçüncücüsündə hər bir həddi bölməliyəm -4-ə. -4-ə böləndə olur x kvadratı - 3x + 1 = 0. Dördüncüsü yenə yəni bu, bu tənlik kimidir. Deməli hər bir həddi bölməliyəm bu dəfə. -4/3-ə. -4/3-ə bölürəmsə birinci x kvadratı qalır çıxılsın. 3/2x böl -4/3 yazıram çıxılsın 2 böl yenə -4/3. = 0. İndi x kvadratı bu bölməni vurma ilə əvəz edirəm. İkisi də mənfidsə bir-birinə vuranda da müsbət olur. 3/2x vurulsun 3/4 çıxılsın, bu da çıxılsın. Yenə ikisi də mənfidirsə ikisi bir-birini müsbət eləyir. 2 vurulsun tərsinə 3də 4-ə bərabərdir 0. Artıq vura bilərəm. Deməli olur x kvadratı üstəgəl bunları vursam olur 9 da 8x üstəgəl bu da eləyir 3də 8. 3də 8-i tam hissəsinə ayırsam 2 tam 3də 2 bərabərdir 0. Həqiqət 6 üstündə 2-də 8-dir. Deməli bu da oldu 6-cı tapşırığımız. 7-ci tapşırıqda deyir ki B-nin hansı qiymətində tənliyin kökü verilmiş ədəd olar? 4 ədədi tənliyin köküdür deyirsə. Deməli, burada mütləq və mütləq x = 4 olmalıdır. Yəni 4 tənliyin köküdür. İndi hər x varsa yerinə 2-yə 4 yazıram. 2 vurulsun 4-ün kvadratı + B vurulsun 4 - 4 = 0. B ni 4-ə vuran da eləyir. 4B bu eləyir 16, 16-nı 2-yə vuran da 32, 32-dən də 4 çıxanda eləyir 28. Bu bir tərəfə keçirəndə eləyir -28. B də bərabərdir -7. -də. İkinciyə baxıram. İkincidə deyir a x6 olsun. x = 6-nı yazıb və dəyişəndə hər də x varsa yerinə 6 yazıram. 3 vurulsun 6-nın kvadratı üstəgəl 4 vurulsun 6 üstəgəl b bərabərdir 0. Deməli burada b-ni yazıram. 6-nın kvadratı 36, 3-ə də vuranda 90 18 108 özüm mənfi bu tərəfə keçirirəm isə -108, bu da 24-dür, -24 eləyir. 24 İki dənə mənfi cavab eləyir, -132. b bərabərdir mənfi -132 isə ikinci də b-nin qiymətidir. 3-cü tənlikdə harda x varsa yerinə -2 yazmalıyam. Deməli x bərabərdir -2. Yerinə yazıramsa, olur b vurulsun -2-nin kvadratı - 3 vurulsun -2 - 1 bərabərdir 0. Bu elə 4b bərabərdir. Bunu buna vuranda müsbət 6 eləyib, bu tərəfə keçəndə də eləyib -6. -1-di keçir bu tərəfə olur müsbət 1. Deməli 4b bərabərdir -5-ə, b də bərabərdir -1.25-ə. 4-cü tənlikdə x = -5-i yerinə qoyuram. -5-in kvadratı çıxılsın 5 vurulsun -5 + b = 0. İndi burada hesablasam bölür el 25. Mənfi mənfi vuranda yenə də 25 + b = 0. b də bərabərdir 25-lə bu tərəfə keçir olur - 2 dəfə də -25-i eləyir, -50. Deməli b-nin mənfi 50 qiymətində tənliyin kökürlərindən biri -5-ə bərabərdir. Bir dənə qaldı burda 8-ci tapşırıq. 8-ci tapşırıqda qassisi sıfırdır. Nə zaman? Deməli, ya vuruqlardan biri ya da digəri sıfır olanda. Deməli, birinci tənliyi həll etmək üçün 2 dənə tənlik yərlə həll etməliyəm. x - 3 = 0, bir dənə də x + 4 = 0. Burdan alıram ki, x = 3, ikincidən alıram x = -4. Deməli, tənliklərin kökü 3 və -4-dür. İkinci tənliyi həll etsəm, yenə də 2 dənə ayrı-ayrılıq -ayr tənlik yazıram. Ya 2x iki, - kök 2 = 0 olmalıdı, ya da x + kökdə 3 bərabərdir 0 olmalıdır. Burdan 2x bərabərdir kökdə 2-yə, x də bərabərdir kökdə 2 bölünsün 2-yə. 2-ci tənlikdə isə x bərabərdir mənfi kökdə 3-ə. Deməli bunu da 2 dəfə həll oldu. 3-cü tənlikdə yenə də eyni prinsipə əsaslanaraq 3 - 2x = 0 olmalıdır ya da x + 1 = 0 olmalıdır. Bu tənliyi həll eləsəm 2x = 3-ə x də bərabərdir 1.5-ə. İkincidə amma x = -1 tənliyin kökü olur. 4-cü tənliyi yazsam ya birinci mötərizə ya da ikinci mötərizə sıfır olmalıdır. x - 5 = 0 və ya x-dakı kökdə 5 - 2x=0. 1-ci tənliyin həlli x=5 olur. 2-ci tənliyin də həlli 2x=√5 olur. x də bərabərdir √5/2. Elə cavab da belə olaraq qalır. Bu da oldu 8-ci tapşırıq. Hələlik bu qədər. Sağ olun.